Artıq ikinci saatımızdayıq. Tele səhər izləyirsiniz. Qəzet xülasələri ilə qarşınızdayıq və bu gün də yerli qəzetlərin manşetə çıxan xəbərlərini sizə təqdim edəcəyik. Əsas xəbər başlıqları sizin diqqətinizə çatdırılacaq. Azərbaycan qəzeti ilə başlayacağıq. Azərbaycan qəzetində bir sıra xəbərlərin manşetə çıxdığının şahidi oluruq və burada deməli prezident İlham Əliyev Qafqazın inkişaf strategiyasını müəyyənləşdirir başlıqlı bir xəbər manşetə çıxarılıb, daha ətraflı isə Azərbaycan qəzetinin 6-cı səhifəsində bir məqalə yer alır. Dünya azərbaycanlıları Şuşada zəfər tonqalı qalayacaq. Həmvətənlərimiz 5-ci qurultayı mədəniyyət paytaxtımızda keçirəcəklər. Daha ətraflı 8-ci səhifədə məhz qurultayla bağlı ümumi məlumatların dərc olunduğunu da görürük. Amerika Birləşmiş Ştatları ATƏT-in Minsk qrupundan məhz oradakı iştirakını dayandırıb. Deməli, Rusiyadan sonra rəsmi Vaşinqtonun da bu adım atması Qarabağ münaqişəsinin tam həll edildiyinin növbəti beynəlxalq etirafıdır. Başlıqlı bir məqalə diqqətimizi çəkdi. Azərbaycan qəzetinin 6-cı səhifəsində geniş bir məqalə formasında əldə edib oxuya bilərsiniz. Və Ermənistandakı siyasi vəziyyət də burada 7-ci səhifədə bir məqalə formasında dərc olunub, analiz edilib Ermənistanda. Deməli, müxalifət vətəndaş itayətsizliyinə başlayır. Hər halda maraqlı bir məqalədir. İstəsəz, oxuya bilərsiniz. Azərbaycan, Gürcüstan və Türkiyə parlament təmsilçiləri Şuşada görüşəcəklər. Başlıqlı bir məqalə də var burada. Hansı ki, 4-cü səhifədə daha ətraflı geniş bir məqalə təqdim olunur oxuculara. 525-ci qəzetimizə keçid alırıq. Burada da əsas manşetə çıxarılan xəbərlərdən biri Tərtər işi ilə bağlıdır. Tərtər işi məhz bu işə görə yeni həbslər. İşgəncə faktları üzrə indiyədək 397 zərər çəkmiş şəxs məsuliyyətə cəlb edilib. Daha ətraflı isə 525-ci qəzetin 4-cü səhifəsində bir məqalə dərc olunub. Oxucular məhz bu qəzeti əldə edib bu məqaləni orada oxuya bilərlər. Deməli, Amerika Birləşmiş Ştatları işğaldan azad edilmiş ərazilərdə mina təmizləmə prosesini dəstəkləyir. Və əlbəttə ki, işğaldan azad olunan ərazilərdəki minaların təmizlənməsi bizim vətəndaşlarımızın 30 il bundan öncə məhz oradan didərgin düşən, qovulan vətəndaşlarımızın yenidən rahat yaşaması üçün vacib məsələlərdən biridir. Hansı ki, müasir texnikalardan da istifadə edilərək həmin ərazilərin minalardan təmizlənməsi işi sürətli bir şəkildə həyata keçirilir ki, burada da 525-ci qəzet məhz bu məqaləyə bir qədər yer verib. İkinci səhifədə Şuşa və Ağdama səfər edənlərin sayı açıqlanıb. Mütəmadi olaraq səfərlər təşkil edilir işğaldan azad olunan ərazilərə və sizin də məlumunuzdur. Kütləvi informasiya vasitələrində bu haqda da ətraflı məlumatlar təqdim edilməkdədir. Deməli, 7-ci səhifədə bir statistik rəqəm var. Hansı ki, o statistik rəqəm Ağdama və Şuşaya səfər edən vətəndaşlarımızın sayı ilə bağlıdır. Mükafat və tədbir adlarında Şuşa sözündən istifadəyə rəsmi olaraq deməli, icazə alınmalıdır. Yəni, bundan sonra hansısa bir mükafatda Şuşa adı əgər keçərsə, mütləq onun rəsmi formada icazəsi alınmalıdır. Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanunda məhz dəyişiklik edilib bu istiqamətdə. Daha ətraflı isə 525-ci qəzetin 2-ci səhifəsində geniş bir məqalə formalaşıb. Terora qarşı mübarizədə daim Türkiyənin yanındayıq. Azərbaycanın Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov, Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akara və Baş Qərargah rəisi Ordu Generalı Yaşar Güllərə başsağlığı ünvanlayıb. Deməli, başsağlığında deyilir. Qardaş Türkiyə Silahlı Qüvvələri tərəfindən Pəncə Kilit əməliyyatının aparıldığı bölgədə Şanlı Türk ordusunun hərbi qulluqçusunun şəhid olması xəbəri məni dərindən kədərləndirdi. Allah rəhmət eləsin. Daha ətraflı isə məhz 525-ci qəzetin 4-cü səhifəsində ümumi məqalədə tanış ola bilərsiniz. Xalq qəzetinə keçid alırıq. Xalq qəzetində də əsas manşetə çıxarılan xəbərlər sizin diqqətinizə çatdırılacaq. Azərbaycan-Kuba münasibətləri uğurla inkişaf edir. Prezident İlham Əliyev Kubanın ölkəmizdə yeni təyin olunmuş səfərinin etimadnaməsini qəbul edib və həmin görüşdən olan foto da burada əsas başlıqda yer alır. Digər bir səsləndirəcəyi məlumat isə Azərbaycanın, məhz Azərbaycan Misirin dəstəyini yüksək qiymətləndirir. Misir Azərbaycan
əlaqələrinin sürətli inkişafından bəhs olunur burada. Prezident İlham Əliyev Misrin Azərbaycanda yeni təyin olmuş səfirinin etimadnaməsini qəbul edib və digər bir başlıqda da bu məqaləyə xüsusi olaraq Xalq qəzetinin ön səhifəsində yer verilib. Amerika Birləşmiş Ştatları Prezident İlham Əliyevin Ermənistanla sülh danışıqlarına sadiqliyini alqışlayır. Hər halda sülh bizim üçün çox vacib məsələlərdən biridir. Hansı ki, Amerika Birləşmiş Ştatları Azərbaycan Prezidenti İlham Əliyevin məhz bu istiqamətdə gördüyü işləri yüksək qiymətləndirir və xüsusi olaraq da Xalq qəzetinin ön səhifəsində bir məqalə dərc olunub. İstəsəz, siz əldə edib bu qəzeti oxuya bilərsiniz. Sonuncu qəzetimiz Şərq qəzeti olacaq. Şərq qəzeti də bir sıra gündəm xəbərləri manşetə çıxarıb. Hansı ki, Türkiyə hərbçiləri 10 terrorçunu məhv edib. Türkiyədə məhz terrorla mübarizədə atılan addımlar, görülən işlər burada Şərq qəzetinin ön səhifəsində bir məqalədə yer alır. May ayının birindən maska rejiminin ləğv olunması ilə bağlı bir məqalə diqqətimizi çəkdi və qeyd olunur ki, burada may ayının birindən maska rejimi ləğv olunur. Daha ətraflı isə 4-cü səhifədə məlumatlı ola bilərsiniz. Putin ilə Paşinyan razılığa gəliblər. Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası sürətləndiriləcək. Ermənistanın baş naziri Nikol Paşinyan Rusiyada səfərdədir. Hökumət başçısı Moskvaya, deməli, Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan, Xarici İşlər naziri Ararat Mirzoyan və digər rəsmilərlə yollanıblar. Hər halda bu görüşdən olan müəyyən detalların da Şərq qəzetinin 3-cü səhifəsində yer aldığının şahidi oluruq. Brüssel prosesi həqiqətən dönüş nöqtəsidir. Prezident İlham Əliyevin fikirləri burada əsas manşetə çıxarılıb. Burada deməli biz Avropa İttifaqının xüsusilə də artıq prosesə dərindən cəlb olunmuş Prezident Charles Michelin səylərinə çox ümid edirik deyə məhz cənab Prezident İlham Əliyevin fikirləri burada manşetə çıxarılıb. Digər məlumatlar da kifayət qədər çoxdur, əziz tamaşaçılarımız. Hansı ki, işğaldan azad olunan ərazilərdə görülən abadlıq, quruculuq işləri ilə bağlı, eyni zamanda ölkədəki koronavirusun statistikası ilə bağlı daha geniş məqalə formasında Şərq qəzetinin ön səhifəsində məlumatlı ola bilərsiniz. Bugünlük qəzet xülasələrimiz bunlardan ibarət oldu. Maksimum dərəcədə sürətli bir şəkildə əsas manşet xəbərləri diqqətinizə çatdırmağa çalışdıq. Sözü isə həmkarlarım ötürürəm.